Salam değerli dostlar, her birinizi hoş gördüm. Bugün Azerbaycan'ın günüdür, bugün halkımızın günüdür. Azerbaycan'ın müstəqillik kazandığı, Azerbaycan dövlət kimi yarandığı bir gündür. Cumhuriyet günüdür. 28 May 1918-ci ildə böyük öndərimiz Məhəmməd Əmin Rəsulzadənin rəhbərliyi ilə, təşəbbüsü ilə, onun sədrliyi ilə Azərbaycan Xalq Cumhuriyyəti yarandı və bu həm müsəlman, həm Türk dünyasında ilk cumhuriyyət oldu, yəni ilk respublika oldu. Bu tarixə yazıldı. Hazırda da bütün müsəlman ölkələrində, tarix kitablarında, dərslərində bu barədə yazılır ki, ilk müsəlman cumhuriyyəti respublikası hara olub Azərbaycan yazırlar. Bu bizim üçün qürurdur. Pərən-pərən olmuş bu Qafqazdan, bu dərbədər olmuş regiondan bir dövlət yaratdı Rəsulzadə, onun silahdaşları, onun nəhəng fikir adamları olan ətrafı. Hər yerdən danışıqlar apardılar. Demək olar ki, həmin vaxt Bakı da ermənilərdə idi. Onlar Bakını Ermənistan düzəldib, Ermənistan paytaxt eləmək istəyirdilər. Təsəvvür edin, bütün neft onların əlində olsa nə olardı. Məhz Rəsulzadə danışdı Osmanlı sultanı ilə, danışıqlar apardı günlərlə. Məhz Ənvər Paşa, o vaxtki Osmanlı müdafiə naziri bir dəstə düzəltdi. Qardaşı Nur Paşanın rəhbərliyi ilə göndərdi bura. Xilas eləyə, Şamaxıdan Üzübəri, Gəncə, Tərtər, o Göyçay, o regiondan gəldi, Bakıya qədər, Qubaya qədər gedib çatdılar və Azərbaycanı bərpa elədilər. Yoxsa Azərbaycan adlı bir respublika, dövlət olmayacaqdı. Olsa-olsa uzağı xırda bir ərazi ilə muxtar respublika olardı. Bugün Çeçenistan kimi, Tatarstan kimi və 91-ci ildə müstəqillik qazana bilməyəcəkdi. Bax, ona görə də Rəsulzadənin, cumhuriyyət qurucularının qarşısında həmişə biz baş əyməliyik və ilk dəfə olaraq müsəlman Türk dünyasında qadınların səs vermə hüququ da məhz Azərbaycanda oldu. Halbuki bizdən 2 il sonra Fransada, nə bilim, bir neçə il sonra Amerikada oldu. 60-cı illərə qədər Avropanın əksər ölkələrində hələ qadınlar səs vermirdi. Görün, nə qədər biz inkişaf eləmişdik. Təəssüf ki, dünya gücləri bunun 2 ildən artıq yaşamasını imkan vermədilər və bugün də tam o tərəqqi yoluna düşməyimizə imkan vermirlər. Rəsulzadəni də gözdən salmaqla məşğuldur. Amma gözdən kimisə gözündən sala bilərlər. Ona da inanmıram, amma könüllərdə həmişə yaşayacaq və bugün 28 may günü inşallah yenə də Novxanda Rəsulzadənin yeganə abidəsi olan bir yerdən sizə canlı yayımlar verəcək, reportajlar verəcək, oradakı çıxışları sizlərə təqdim edəcək. Çox az baxırsınız belə bir adama, belə bir nəhəngə. Onun haqqında informasiya yığın. Sabah bir xaricə gedəndə, bir xarici vətəndaşla görüşəndə Rəsulzadədən heç olmasa bir 10 cümlə dalbadal deməyə bacarmaq lazımdır. Və istərdim ki, kanalımızda elə 28 may ilə bağlı, Rəsulzadə ilə bağlı nə qədər verilişlər var, bir-bir yada salasız, bugünkü gün öz övladlarınıza öyrədəsiz ki, dövlətimizin qurucu babaları hansı məşəqqətlərdən keçiblər. Yəni, bayramınız mübarək olsun, qoy həmişə uğurlarımız uğur dalınca gəlsin. Bir dövlət olaraq dünyada öz sözümüzü deyək, öz reytingimiz, öz nüfuzumuz olsun.